Herkese salam. Artıq 17-ci gündəyik. Hədəfimizə doğru addım-addım irəliləyirik. Səhərimizi enerji dolu bir başlanğıcla açırıq. 2 dilim qara çörəyin üstünə biraz kəsmək, pendir və qaynadılmış yumurta. Həm dadlıdır, həm də uzun müddət tox saxlayır. Üzərinə biraz pul biber səpməyi də unutmayın. Metabolizmanı sürətləndirir. Yemək aralarında isə bir neçə qoz, badam və 2 xurma ilə enerjimizi bərpa edirik. Şirniyyat istəyini öldürmək üçün ən yaxşı üsuldur. Daha sonra şam yeməyini keçirik. Bol vitaminli yaşıl salat bizim olmazsa olmazımızdır. Kahı, qırmızı soğanı və pomidoru doğrayırıq. Rənglər nə qədər çoxdursa, faydası da o qədər çoxdur. Yanına isə az miqdarda əzilmiş kartof püresi və proteini təmin etmək üçün dadlı bir toyuq kotleti əlavə edirik. Pürenin üzerine biraz pul biber səpərək dadını daha da artırır. Boşqabımız hazırdır. Göründüyü kimi arıqlamaq üçün ac qalmağa ehtiyac yoxdur. Sadəcə doğru seçimlər etmək lazımdır. Məni izləməyə davam edin. Birlikdə bacaracağıq.